Peyğəmbər sallallahu əleyhi və səlləm bəziləri niyə bu qədər evləniblər? Bəzi adamlar ölçü ilə götürür. Bilirsiniz niyə? Ona görə ki, kimsəsiz dul qadınlar olurdu, onları himayə eləmək üçün. Əksinə əlavə yük götürürdülər çiyinlərinə. Bu adam ki, özü şəhvətpərəst, ona görə Peyğəmbərin niyə bu qədər xanımı var? Çünki məntiqi budur bu adamın özünün. Başqa cür düşünə bilmir, görə bilmir. Evlilik mənfəət olanda bu boyda nikah müqaviləsi yanında yaranır ki, buna qol çək, ona qol çək. Niyə əvvəl iki nəfər evlənir? Niyə bu qədər qol çəkir? Sui-istifadə eləyər. Bəli, meyyarlar dəyişəndə elə ailədə belə olar. Hamı qorxur ki, qarşı tərəf bir ailə ki, qurulanda ehtiyat edirsən ki, o səndən sui-istifadə eləyər, o nə ailə olacaq o? Adam ləzzət almaq üçün yox, ləzzət bəxş etmək üçün yaşasın. Adam bu məntiqlə yaşasın.